Salam əziz izləyicilər. Çoxdandır biz vlogları çəkmirik. Amma bugün çox gözəl bir eksponatımız var, gözəl dostumuz var. Zaz 965. Zaporojets, hamının bildiyi qədər. Bu avtomobilin 55 yaşı var. 55 yaş baxmayaraq çox gənc, güclü və xarakterli bir avtomobildir. Gördüyünüz kimi biz onu yenilədik. Bu avtomobil gəlib bizim yanımıza tamamilə restorasiya işlərinə. İç, çöl, daxilən avtomobilin motoru, hər şey yeniləndi və öz zavod və fabrikdən necə çıxıbsa həmin vəziyyətə gətirdi. Dostlar, Zaz 965, 1965-ci ilin istehsalı olan avtomobil. Bunun 55 yaşı var, heç deyərsiniz. Yəni, bu avtomobil tam öz fabrik, zavod istehsalçı vəziyyətinə qaytazdırılıb Azar Tuning tərəfindən və istəyirəm ondan biraz sizə danışım. Bunun loru dilində rusca Qarbati, Zaporojets Qarbatinin çox redki və az sayda qalan bir avtomobillərdən biridir. Azərbaycanda belə bir vəziyyətdə avtomobil 1, 2, maksimum 3 ədəd tapıla bilər. Ümumiyyətlə, post-sovet tərəfindən. 1965-ci ildə Rus-Sovet SSR-in mexanikləri bunu yaratdılar ki, balaca, xudmani, maraqlı bir avtomobil eləsinlər istədilər. Gördüyünüz kimi bu avtomobil 764 kub benzin mühərrikinə malikdir. Mühəndisləri fikirləşdilər ki, necə belə bir şey də yaradaq ki, hər kəs üçün uyğun, rahat və ailə avtomobili yaratsalar. O vaxtı ekonomiya və hər kəs özünə Volga, Çayka ala bilmirdi. Sıravi vətəndaş üçün yaradım. Həm gözəl, həm maraqlı və qeyri-adı bir dizaynə malik olan yumru balaca avtomobildir. O vaxtı Fiat 500-lər və s. İtalyan balaca avtomobillər moddaydı. Yəni, biz yalnız olaraq televizorda baxa bilərdik. Amma bu, 55 yaşlı kişi çox güclü və maraqlı bir dizaynə malikdir. Gördüyünüz kimi bu çizgilər Rolls-Royce-da belə o vaxtı yox idi, amma bu fikirləşmişdilər bunlar. Yəni, hansı ki bu bir rasxod idi. Ümumiyyətlə, avtomobillərdə xrom detallar, o vaxtı xrom çox lüks və qeyri-adi bir görünüş üçün verilirdi. Avtomobildə Ferrari kimi mühərrik arxa tərəfdədir. Və bundan sonraki Zaporojets-dir, bildiyimiz uzun Zaporojets-dir. Bu, bunun atasıdır. Uzun Zaporojets bunun oğludur, bildiyimiz qədər. Biraz belə danışaq. Hətta qapılar Rolls-Royce-dəki kimi açılır, görürsünüz tərsini. O vaxtı, yəni bu avtomobildən götürülən dizaynlar çox olub məncə. Çünki ilk bəzi şeylər bunda çıxıb. Yəni gördüyünüz kimi adi kojunu və parça şeylər. Agrençisillərdir, hansı ki gördüyümüz ki, bugünə qədər Wrangler-də istehsal olunur. Kapotun açılması, buradan basırsan Ferrari-dəki kimi arxadan açılır. Eyni bir şey Ferrari-də olur. Çox böyük minimalizmdir gördüyümüz kimi. Bir nəyə də şey deyə bilərəm ki, çox gülməli bir şeylərdən biri. Avtomobilin qabaq patpresiylə arxa patpres eynidir. Fikirləşin ki, qabağı siriləndə ya da nəsə şey olanda değişirsiniz qabağına. Dalı qoysuz qabağa, qabağa qoysuz dalı. Çox böyük bir, maraqlı bir şeydir. Sonra bəzi şeylərdən göstərə bilərsiniz. Heç bir şey vurmaq, rıçaq zəd yoxdur. İstəyən kimi, itələdin arxaya, geçdin qabağa. Mən burası bəzi şeyləri fikirləşirəm. Oturdum bunun içinə. İraq-ıraq. Hansısa bir hadisə oldu, avari oldu, tokuşma oldu. Sən pramol qabaq patpresindən uçursan, qabaq patpres sınır, dal patpresi qoysan qabağa, eşit olmamış kimi özün üçün yaşayırsan oransın. Yəni, bunu düşünməyiblər. Hələ ki, remeyn də tapa bilmirik. Amma indi o vaxtı insanlar təhlükəsizliyi və bəzi şeyləri düşünmürdülər. Qayı heç vaxt kəmər yaza bilməz bu avtomobildə. Çünki bu maşında kəmər yoxdur. Zavod istəyirsanlar. Siz içəriyə bir baxın, istəyirsiniz. Thank you.
fil sümüğünden düzelmiş tahometr. Gördüğünüz gibi çok pahalı bir aksesuarlardı. Deri, ruchnoy, batsoz. Çok minimalizm, çok rahat ve güzel. Bu avtomobilin bagajı ön hissesindedir, motor arkadadır. Tam Ferrari yani. İtalyan hasiyetli bir avtomobil. Bakın, avtomatizirvanı. Ben burası fikirləşirəm, o vaxtı bura nə qoya bilərdin hansısa bir sahədə gəlirsənsə. Maksimum bir çimadan, balaca bir case, notebook. Hətta gördüyünüz kimi bu avtomobilin benzə bakı qabağdadır. O vaxt üçün 65-ci, 60-cı illər üçün avtomobildə datçik qoyulub ki, urmin göstərsin avtomobil nə qədər yanacaq qalıb qalmayıb. Azar Tunin komandası bu avtomobilin üzərində böyük iş olur. Avtomobil sıfırdan, çöldən yenilənib, içərdən yenilənib və gördüyünüz kimi 8 tonda olan rəng var. Bu avtomobildə sarı, qızılı, göy, bənövşəyi. Avtomobilin yəni işıqdan asılı olaraq, günəşin düşməyindən asılı olaraq rəng dəyişilir. Yəni bilmirəm kadrlarda onu görmək olur ya da yox, amma inşallah yəni siz görəcəksiniz ki, bu avtomobil hansı vəziyyətdə bizim yanımıza gəlib və hansı vəziyyətdə hal-hazırda çıxır. Avtomobilin motor sistemi, Splenia sistemi və ümumiyyətlə salon çöl ilk tamamilə sıfırdan yığılıb, yəni çox gözəl bir vəziyyətdə. Gördüyünüz kimi təkərlərə qədər yenilənib və hətta yenilik bir şey elədik buna. Edition Style Zaporozhye yazıblar. Çox maraqlıdır, bir vinil işləri ilə. 23 at gücü. Kim bilir o atlarda neçəsi sağ qalıb, neçəsi diridir. Amma normalda normativ oydu fabrikdən çıxanda. Çox maraqlı. İnşallah. Bilmirəm, testini çəkə bilmirik, çünki gündəlik həyatda bunu sürmək biraz təhlükəlidir. Gördüyünüz kimi kəməri yox və bəzi şeylər tam sənədlər qaydasında olmalıdır ki, biz bunu test edək. Amma maraqlıdır, çox maraqlıdır. İstəyərdim, hər kəsin, məncə hər kəs istəyərdi ki, həyatində belə bir avtomobil olsun. Ən azından bir bağında, restoranın qabağında super bir şeydir. Yəni, zövqlü insanlar klasikanı sevir, retro style. İstirəm arxaya keçək, elə bir mühərik hissəsinə. Bu möhtəşəm mexanizmdən arxada da var, hansı ki sırf saxlayır. Gördüyünüz kimi motor. 2 silindir. 2 silindir o vaxt üçün çox da gözəl idi. 60 yaşlı var yəni bu avtomobilin. Hətta çox gözəl qalıb. Yəni, bugünkü gündə insan o vəziyyətə qala bilmir, amma avtomobil qalıb. Tezliklə yeni görüşlərə qədər dostlar sizinlə Azar Tuning idi. Və siz də istəyirsinizsə avtomobiliniz belə gözəl görkəmdə olsun, retro klasik avtomobiliniz varsa bizə müraciət edin. Bizi izləməyi unutmayın. Yeni layihələr ve yeni projeler. Tezlikle. Sağ olun.